Kanal İz xəbərə baxırsınız. Şamaxının Mədrəsə qəsəbəsi və Kərkənc kəndində abadlıq və quruculuq işləri aparılır. Hər iki yaşayış məntəqəsində elektrik təsərrüfatı yenilənir. Rayon İcra Hakimiyyətinin başçısı və Milli Məclisin deputatı Tamam Cəfərov aparılan işlərlə tanış olub. Sakinlərin problemlərini dinləyiblər. İndiyədək Mədrəsə qəsəbəsində ümumilikdə 603 ədəd 0,4 kilovoltluq, 50 ədəd 10 kilovoltluq elektrik dirəyi yenilənib. 5000 metr sip kabel çəkilib və 5 transformator məntəqəsinin yeri hazırlanıb. Bu da qəsəbənin fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təminatında müstəsna əhəmiyyət kəsb edir. Kərkənc kəndində isə 80 ədəd 0,4 kilovoltluq dirək yenilənib. 2 transformator məntəqəsinin yeri hazırlanıb. Hazırda yenilənmə işləri sürətlə davam etdirilir. Kabelləşmə artıq bizim kəndə də gəlib çıxmışdır. Bu çox gözəl bir işdir. Dirəklər dəyişdirilir. Çox gözəl işlər qaydasında gedir. Çox razılığımızı bildiririk. Qarşımıza qoyulan məqsəd aprel ayının 15-inə qədər bu 5 şəhərdə işləri tam yekunlaşdırmalıyıq. Deməli dayaqların dəyişdirilməsidir, açıq naqillərin sip kabellə əvəz olunması ilə bərabər transformator məntəqələrdə müasir tələblərə uyğun KTM-lərlə əvəz olunacaqdır. Bu işlər tamam olduqda deməli 1200-1500-ə qədər abonentimiz fasiləsiz, keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaqdır.